Yəqin ki, bir çoxlarınızın qarşınıza saçları və üzü ağ olan adamlar çıxıb. El arasında bu adamlara fosfor adamlar deyilir. Lakin tibbdə bu xəstəliyin adı albinizmdir. Bəs albinizm xəstəliyi nədir? Bu insanları bizdən fərqləndirən nələrdir? Albinoslarda bu genlərdən hansındasa mutasiya gedir və proses dayanır. Ona görə bunlardan melanin sintezi ya olmur ya da yox dərəcəsində olur da belə. Çox az olur. Ona görə onların dərisi açıq, saçları rəngsiz, gözləri qırmızı görsənir. Qeyd edək ki, albinlərin bir neçə növləri olur. Elmi nəzərdən albinlər dəri və göz tiplərinə görə fərqlənirlər. Melanin bizim gözümüzün, dərimizin, saçımızın həm rənginə cavab deyirəm, eyni zamanda bizə rəngli görməyi təşkil edir. Pigment epitel qatında melanin fotoreseptorlarının sayı kifayət qədər olmayanda, əlbəttə ki, albinizmə əziyyət çəkən insanlar zəif görürlər. Həm yaxını, həm uzağı və zəif görmələrin nəticəsində də biz onlarda titrəyən gözləri, nistagm simptomu müşahidə edirik, çəplik, yaxını və uzağa daha çox zəif görürlər, nəinki albinizmdən əziyyət çəkməyən insanlar. Bunu qeyd etməliyik və biz bəzən onların gözünü qırmızı görürük. Bu cür deyil əlbəttə ki. Üzeyli qişanın tərkibində melanin pigmenti az olmağından savayı göz dibinin rəngi, qırmızı rəngli yansıyır və qırmızı refleksi müşahidə edə bilirik. Albinizm, göz albinizmini müalicə etmək olarmı? Çox təəssüf. Onun bir müalicəsi yoxdur, total müalicəsi yoxdur, amma necə kömək edə bilərik? Albinizmə əziyyət çəkən insanlar işıqlara çox həssasdır. Ona görə gözləri işıqdan qorumaq üçün günəş eynəyi taxmalıdırlar, çox işıqlı otaqda olmamalıdırlar və günün birinci yarısında həm dərisini, həm gözlərini təbii günəşdən qorumaq üçün bağlı örtüklü paltarlar geyinməlidirlər, gözlərinə günəş eynəyi taxmalıdırlar və nistagmı və zəif görməni korreksiya etmək üçün eynək taxmalıdırlar. Maraqlıdır, iki albindən normal dərili uşağın dünyaya gəlməsi mümkündürmü? Və yaxud bunun əksi olaraq, normal dərili insandan hər hansısa bir albin dünyaya gəlməsi mümkündürmü? İki albinos evlənirsə, hərəsində ayrı-ayrı genlərdə mutasiya olubsa, hə, yəni eyni gen yox, ayrı-ayrı genlərin mutasiyası nəticəsində albinos olublarsa, onda onlardan normal uşaqlar ola bilər. Bəzi ölkələrdə albinlərə qarşı xoş münasibət olmasa da, qeyd edək ki, albinlər heç də bizlərdən fərqlənmirlər. Onların düşüncələri və həyata baxış tərzləri bizlə demək olar ki, eynidir.